Vay kainat, ben ne deseyim? En çok kanarar aldığımız rəqəm. 300 manata tuval yetmişdim, 5000 ile geldi. 5000 ile geldi? Hı. Yere göğə sığmayan. Bu böyle daha evvel. Yere göğə sığmışsa? Ya da mənim razmiyim de işte. İndi əməkdaşımız Natiq müəllimi avtomobilə yola salacaq və biz keçirik yarışımıza. İlk düşüncem oldu ki, mən bu insanı çox çətin tapacağım. Efirlərdə görməmişəm. Böyük şəxsiyyətdir, böyük aktyorlarımızdan, sənətkarlarımızdan, müğənnilərimizdən, hər kimsə, yəni 80 yaş falan ola gəlmiş. Vaktadır o. Hətta mən o aktyoru tanıyıram, amma ad olaraq bilmədiyimə görə kim ola bilər yəni? Yəni. Və hardasa bu evi görmüşəm. Yəqin yuxuda görüb. Evinizin qonağı. Şənbə günü saat 14-də Xəzərdə.